Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Qorxmaz Ağababaoğlu Qurbanov vəfat edib. Bir az xəbər verir ki, bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, qocaman rəqqas ötən gün həyatını itirib. Həmişə önündə olan arxadakılar söz atır. Kimsənin kiminsə şəxsi həyatı haqda danışmağa, ona yol göstərməyə haqqı yoxdur. Hərənin özəl həyatı və dünyaya öz baxışı var. Biz hüquqi dövlətdə yaşayırıq. Əgər biri cinayət işləyibsə, qanun mövcuddur. Hər birimiz cəzamızı alarıq. Yoxsa cəngəllik qanunları ilə danışmağa ixtiyarı çatmır. Ad çəkmirəm, ümumi danışıram. Bir az xəbər verir ki, bu sözləri şərqi açıqlamasında müğənni Afət Fərman qızı deyib. O son zamanlar şov biznesdə tuğyan edən qalmaqallardan danışıb. Həmçinin bu kimi məsələlərə əhəmiyyət vermədiyini söyləyib. Mənə qarşı bir söz deyiləndə faktlarla cavablandırıram deyə bildirib.